Axşamınız xeyir olsun əziz Content TV izləyiciləri. Deməli bu günləri MC Bass'ın vida gecəsidir. Artıq MC Bass adlı və ləqəbli insan bu gün rapdən ayrılır. Bu günləri bütün MC-lərə MC Bass haqqında suallar verəcəyik. Görək MC Bass'ın getməyinə kim sevinir, kimsə kədərlənir. İndi isə konsertin başlamağına bir 15-20 dəqiqə qalıb, görək atmosfer nətərdir. Məncə 3 adam gəlib. Qardaşlar, yorulmayasınız, yorulmayasınız. Nətərdir? Çox adam var içərdə. Olar 100-ə yaxın ola. 4 nəfər adam var 100-ə yaxın ola. Bir də... Yaxşıdır. Budur, qəhrəmanın özü. İstəyirsiniz biraz o tərəfə çəkiləyib. Deməli baba, bu günləri sənin vida gecəndir. Bu günləri 4-ə yaxın adam yığılıb orada. 4-ə yaxın. Bir 9-10 dənə MC gəlib bu günləri sənlə sağlaşmağa. Ümumiyyətlə bu haqda istəyirəm soruşam. Yəni bu rapdən getməkdir mi, yoxsa nədir? Bu vida gecəsi nə deməkdir? Qardaşım, illərdir bu yaratdığımız rap musiqi artıq, yəni düşünürəm ki, sonlandırmağın vaxtıdır. Biraz başqa... Yəni cəm şəkildə danışsan, özümü nəzərdə tutursan da təkcə. Hə də, yəni özümü nəzərdə tuturam. Amma yekunlaşdırmağın vaxtı olduğunu düşünürəm də. Yəni ki, artıq rap eləməyəsən. Artıq rap eləməyəcəm, yox. Bəs musiqiyə də stop deyirsən, yoxsa musiqi yox, davam edir? Yox, təbii ki, bizim həyatımız musiqidən ibarətdir və bunun davamı olacaq, amma artıq rap olaraq, MC Bass olaraq, yəni sonlandırmağı düşünürəm. Bəs nə olacaq təzə ləqəbin? Düşünmürəm, qərar vermişəm, hə? Ləqəbin, təzə ləqəbin? Ləqəb olmayacaq, qardaşım, öz adımla davam eləyəcəm. Baba. Fikrim, hə, elə baba adı ilə bir musiqiçi kimi artıq. Yəni öz musiqilərin olacaq, sadəcə rap yox, musiqi oxuyacaq. Oxuyacaqsan, yəni müğənni, show business. Biraz, pul lazımdır. Demək olar. Baba, bugünkü konserti gələnləri gördün, falan gördün. Hələ ki, indi 20-30 dəqiqə qalıb başlamağa. Belə abu havadan razısan. Məncə, əladır hər şeydir. Əladır hər şeydir. Neçə trek oxuyacaqsan baba bu ən? Haradasa 15 düşünürəm. 15 trek. Mənşur o piramida treki bu gün alacaq. 100%, 100%. Çəkərsiniz də onu 100%. 100% çəkəcək. Baba, yəni bir istəyir. Hə, çəkəcəm zaten. Baba, gün ərzində bugünkü verilişim, ümumiyyətlə bugünkü müsahibəm ancaq sənə aiddir. Gələn qonaqlara ancaq sən haqqında sual verəcəm. Sənin belə ürəyindən keçən bir sual varmı ki, hansı ki başqa rapperlərdən eşitmək istəyərsən cavabına? Yox, məncə buraya çağırdığım insanlar hamısı çox yaxın insanlardır deyə düşünürəm. Mən elə hiss eləyirəm. Hamısı da gəliblərsə, yəqin ki, onlar da elə hiss eləyir. Sənin ürəyindən nə keçir soruşda, qardaşım? Amma bu işdə də bir yaxşı xəbər var ki, baba, artıq bizi oxşatmayacaqlar. Biləcəklər ki, o rapə atıb gedən babadır. Rapə atıb qalan vaxtıdır. Yəni, biz oxşuyuruq sən canı. Səncə oxşuyuruq baba. Biz? Hə, sən yox, məncə yox. Məncə də yox da. Mən bunu oxşasam özümü asaram. Mən ona görə bir dəfə intihar eləmək istəmişəm də, yetin. Eləmədi. Yox. İnşallah... Öz içimdə inanırdım ki, oxşamırıq. Mən də inanıram. Yəni ki, bu oxşarlığa da son gəlir bu günləri, əziz tamaşaçılar. Baba, gün ərzində sənə tez-tez yaxınlaşacağım. Hər trekdən sonra zəhmət olmasa... Kulisə gəl. Burada gözləyəcəm səni. Burada gözləyəcəm. Öpürəm sənə, baba. Davam, öpürəm. Elxan gəlib, bugünkü konsertə hal-halda Elxan da buradadır. Elxan, necəsən? Məşhur video blogger öz aləmində. Mən biraz həyəcanlıyam. İlk dəfədir bu məndə. Nə, müsahibə yoxsa konsertə? Ümumiyyətlə, ilk dəfədir hər şey. Elxan, gəl bambırlığı qoyaq bir qırağa. Sən bu məkanda uzun illərdir çalışmışsan. Bu dejavü göz açandan bəri sən buranın qalxmağında və möhtəşəm qulluq nədirsə, 4 saniyə pivə pendir gətirən rekordları qırmış bir adamsan və ona görə də Elxan, mən sən bir də burada görməyə çox şadam və bir də bir sualım var ki, MC Bass-a görə gəlmişsən? Mən əslində çox adama görə gəlmişəm bura, amma... MC Bass-dan başqa hamıya görə gəlmişsən? Sən nə inəmək istəyirsən, lazımdır mən? Yox, sadəcə soruşmaq istəyirəm ki, bugün MC Bass'ın vida gecəsidir və sən burada qonaqsan. Həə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 
Bəli, bəli. MC Bass-a görə gəlmişəm. Bəli, MC Bass-la belə şəxsi tanışlığım var. Dejavuya borcu olub, yavını ona görə də yaxın tanışsınız. Mən bilirəm ona görə. Və bir dənə sual vermək istəyirəm. MC Bass bir rapper kimi hansısa bir trekına qulaq asmısan? Hə, bir dənə. Piramida. Piramida. Bir dənə onu eşitmişəm. Yəni bir dənə ona search edib baxmışam. Bəs Piramida trek xoşuma gəlir belə. Yəni Dejavuda nastreniyan olmayanda, çayvoy 3 maat gecədən səhərə qədər o trekə qoyub qulaq asardın? Yox. Su yox da. Yaxan, niyə heç nə eləmirsən? Son zamanlar səni TikTokda falan görürük, amma yəni çox gec-gec. Bir ara yəni ki, çox möhtəşəm başlamışdım. Başlamışdım, bəli, məşhur Nicat Gec burdan səni yəni ki, məşhur olan bir video. Bilirsən, şey, bəzən insanlar biraz məşhurlaşandan sonra ağır olmaq istəyirsən bir yerdən sonra çətin yaşamaq. Yəni sən özün məşhursan. Yəni MC Bass məşhurdur səncə? Məncə mən. Nəyə görə? Bax MC Bass'ın Piramida treki 5 milyondan çox baxış yığıb. Sən hansısa videon 5 milyondan çox baxış yığıb? Yox. MC Bass'ın məni kimi oxşarı var. Sənin bəs mənim kimi oxşarım var? Yox. MC Bass 130 kilodur. Bəs sən heç olmasa 70 kilosan? Yox, bayaq sözümü geri alıram. Məncə MC Bass daha məşhurdur. Və MC Bass-a bu günləri uğurlarmı? MC Bass-a bol-bol sku, sku, sku! Sən bilirsən ki, MC Bass bugün MC Bass adı ilə rapdən gedir. Artıq o mahnıya başlayır, mahnı oxuyacaq. Pop? Bilmirəm, baba öz aləmində ona pop deyir ya, yox. Orasını dəqiq deyəmirəm, amma hal-hazırda mahnı olacaq, R&B, pop, yəni babanın lizmindən, vidindən, yəni gözləyirsənmi uğurlu bir şey, yəni bu uğurlu addımdır səncə? Olar, babada biraz, əslində baba tipaj olaraq MC tipajındadır, belə qara gecələr, gangsta həyat, belə o baba, biraz... Baba, MC şey... Bass yəni də. Ya onu şeydə belə başqa janrda bilmirəm. Tipaj olaraq. Ayağım çeyir biraz tez daş. Ha, yəni ki başqa şeydə görə bilmirsən. Yəni bunun bu addımı səncə düzgün addımdır. Məncə getməsin. Bu konsert olsun, yenə düşünsün tək qalanda. Düşünsün ki bəlkə getməyim bu gün. Eşidirsən də baba. Elxan deyir ki getmə. Yəni onsa rapin bir çöpəli deyil, mahnın nə olacaq demək istəyirdi. Dedi də. Heç sə, Eyxan, çox sağ ol. Mən təşəkkür edirəm sizə. Sağ ol. İnşallah ki, bu videodan sonra da partladasan. Burada MC Bass məni döyməz inşallah. Ya, niyə döyür? MC Bass el adam deyil. Üstünə kül düşüb onu da götürərsən. Getdi, Ağa. Sağ ol, qulağındakı sırğanı gördüm. Bir dənə qulağındakı sırğanı çək buradan. Müsahibənin ortasında gördüm, yoxsa almazdım. Gəl. Deməli, görün gecə kimi tapmışam. Who's good gang, Draco in the building, you damn no young sled, slam love all the time. Free young talk, free Ghana. İngilisindədir bu Draco. Yes, yes. Keçən dəfə də dediyini heç kim başa düşmədi. Xarç edirəm, dediklər bir tərcümə eləyəsən, mən də başa düşəyəm. Ghana və young talk-a azadlıq. Necə? Ghana və young talk-a azadlıq. Hə, deməli, İngilisində nə təhridir, biraz çox oldu ələbi. Okey, boş ver, keçək müsahibə, bro, necə sən, nə var, nə yox? Çox sağ ol, bu günləri məşhur rapper, Azərbaycanda rap sözünün, yəni ki, ası və böyük adam, səs yazmalardan, ən məşhur adamlardan, hə, keç qarı, tuvalet soldadır, hə. Ən məşhur adam olan MC Bass'ın vida gecəsidir və sən buradasan. MC Bass... Normal titulları var MC Bass. Heç özü də bilmir, burası 5-liyə qardaşı tərifləyir. Lazım olsa sən də, yəni görün baxım eləyə bilərsən. Mən MC Tapanca, sən Master V-sən. Bizim aramızda görün baxım söhbəti olmur, deməli? Bəli, bəli. Ceyko bilirsiniz ki, mənim həm də ki, naparnikimdir. Yes, yes. Ceyko, MC Bass bildirdi ki, rapdən MC Bass adı... Yəni ki, silinir, yeni olaraq baba pop R&B janrına gəlir. Səncə doğru addımdır bu? Mən first of all onu demək istəyirəm ki, MC Bass onu deyə bilər, amma mən onunla razı deyiləm ki, rapdən MC Bass adını özü silə bilməz, illər silə bilər, illər də çətin ki, elə haqsızlıq eləyər. Yəni, mən düşünürəm ki, MC Bass adı qalacaq, dinləyənlər də qalacaq. Tezə addım atırsa, bu onun üçün upgrade-dirsə, mən təbrik eləyirəm və uğurlar arzuluyuram, God bless, xeyr dua, ancaq yəni pozitivdə, ancaq hər şey bomba olsun da bro, nə deyim? Bə
Bəs MC Bass'ın hansısa bir track'ı yadında qalıb? Yəni elə bir track'ı var ki, yes. Hansı track'ıdır? Yes, yes. Yəni Mumya kimiyəm bu piramidada. Hər gecə şəhərdə gəzən. 4 sətir deyə bilərsən orada. Mumya kimiyəm bu piramidada, hər gecə şəhərdə gəzən o bir adam mənəm. X2. Elə bir ki, iki dəfə təkrarlayıb. Səncə Jayco o track'ı, məsəl üçün, desələrlər ki, remake eləmək istəyir Jayco'dan. Piramida track'ını remake eləyərdin. Öz stylında. Holy shit, bilmiyorum. Ya, yani düzüne... Okeydi, elemezdim bence çünkü o... Eleme... Sen ben hiç kim elemezdim, yani burada kabarık bir bilirsen şey yoktu. Bilirsen neye göre elemezdim, yani okeydi, yani track öz sözünü deyip de, yani ben onu Niva'lardan çıkardım, hara 30 durumda o track'ı. Aynen, çok yani, muhteşem, kadın, çok muhteşem. Katılmak Escalade'de 30 lira bilmeyeceğim sen o yani. O büyüktü de yerleşmeyeceğim, yes, o yes, daha büyüdü. Yes, yes. Mən istedim ki babaya öz ürək sözlerimi sırf ingilis dilində deyəsən, çünkü bu daha uzun alınacaq məncə səndə. Baba, God bless. Ancaq bir söz deyə bilərəm və sağlam ol yəni. Yox, xeyir dualar. Xeyir dualar. Xeyir dua, hər şey sənin üçün yaxşı olsun bro. Yəni, one love. Tək musiqi var, tək sevgi var. Hər şey təkdir. Çox sağ ol. Bu yerə qoymuyorsan hər şey təkdir, neydi o? Bizdə kəsti yoxdur, cəhən üzrə hesab elə. Yəni, nə varsa odur. Yani. Eşdirsən, Kənan 5 manat bir də. Mənə elə mənlik yəni. Hər şey təkdir. Müslivilik yıx başa düşdün, hər şey təkdir. Bəli, çox sağ ol. Amma MC Bass'dan iki dəndir, biri o, biri bu uzadır. Sən də oxşadırsan bizi, yəni. Səncə biz oxşuyuruq, Jayco? Köklüdə, amma üzdən yox. Sən babadan daha yaxşı rap deyirsən, ona görə baba gedir, sən qalırsan. Çox sağ ol, Jayco. Bu Jayco in the building, well, Kimin in the Bass'in Licky Ribbon. Bin olsa o da belə deyir, heç nə ağzına gələndir, mən də dedim. Prodüseri oldu. Canım mənim, canım mənim. Onu buyur, qardaşına tax, qardaşına tax. Qardaşına tax, kamerada qəşəyə göstərsin. Nə tərsən qadın alaraq? Təzə, təzə bitdə. Nə tərsən, nə var, nə yox? Niyə belə gec gəlirsiniz? Qardaş, istirahət deyilən adama, mənə tər olmaq. Zorda, nə tərsiz? Bu günləri bilirsən də, hara gəlim səndə. Açığı indi bildim. MC Bass'ın vida gecəsidir. Bəli, MC Bass'ın vida gecəsidir. Toy axşamıdır bu gün. Bəli, bu günləri MC Bass adır, axır ki, Azrap'dan silinir. Siz də konserdə gəlmişsiniz? Bəli, bəli, bəli. MC-nlə danışır orada. Hə. O, budur, artıq mənim adım səsləndi deyəsən, hamı səs eləyir. Deməli, bu günləri MC Bass adı rapdən silinir, axırcı. Şükür Allah. Qayaqdan mən də elə şükür içindəyəm. Hə, deməli, baba deyir ki, bu günləri MC Bass olaraq rapdən gedirəm. Hara gedir? İndi xırdalandan o tərəfə gedər də harasa. O gedsin, dəyəm. Və baba adı ilə pop və R&B musiqisinə qayıdır. Səncə bu addım doğrudur, məncə səhvdir, dəqiq. Dəqiq Anar Musayev, Pamomi, 100% 1973-də. Davası uğurlar arzulayıram babaya bundan sonraki həyatında da. Baba. Sənə bir ver, şor dedi, yanım kameranın arzasını. İmkan ver də. İmkan ver, müsahibə alam da qardaş. İmkan elə, elə bir konserti zadı deyilə də gəlib çizim biri gizar. Bu ki, bırax, be bu. Yəni, MC Bass'a nə uğurlar arzu eləmək istəyirsən? Yaxşı, çox yarmıyım, indicəm sən. Gözəl uğurlar arzulayıram. Bundan sonraki həyatında da, işlərində də, sənətində də. İnşallah ki, fikrinə daşınar, hamı da olur da bilsən. Hamı deyir ki, gedirəm, nə alaram. Sonra, getdim zə. Mən özüm bir ildə işini eləmirəm, amma getməmişəm. Çoxdan strategiya, strategiya. O gedib qaydandan sonra da koment yazıları. Ben o da getmişdim, ben oldum, ben oldum. Neyse, biz elə verilişin hamısı mən oldum. Yaxşı, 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 mənə. Həmşəsə. Deməli, bu günləri MC Bass'ın vida gecəsidir. Artıq Allaha şükür olsun ki, MC Bass adı Azrap'dan silinir. Neçə ildir bu? Allah eləməsin, yəni özü eləyir. Hal-hazırda Jayco konserti başlayır. Amma görürsən ki, mən səndən müsahibə alıram. Və MC Bass deyir ki, mən rapdən çıxıb gedirəm. Amma ki, baba adı ilə pop və R&B musiqisinə qayıdıram. Səncə bu doğru addımdır? Deyir ki, pul qazanmaq istəyirəm, daha məntiqli olardı məncə. Yəni ki, bu hamısı səncə pul zarafat zarafat edirəm. Yəni, könlünü necə istəyirsə, necə xoşbəxt elə də olsun. Səncə Rio'da bir neçə ildən sonra deyəcək ki, Rio rapdən gedir və R&B və pop musiqiyə qayıdır. İndi inanmıram deyəcəm, sonra qayıtsam nə vaxtsa bunu oradan klip eləyib, TikTok zad mənim kariyeram. Ucuzar.
Valla Allah'ın xeyir etsin, bilmem. Bu günler hansı reklar oxuyasın? Qaraçuxurda hansın? Onu oxumayacağım. Onu oxumayasın? Ne gəlibsən bən? Ne təkərlər oxuyasın? Təkərlər var. Bir dənə? Bir dənə drama var, axırıncaz. Onu hiç oxumamışam. Bildim mi? Şeydir, bu partide niye drama? Aslında drama treki dram da öldü. Orada xırda nüanslar var. Niye Qaraçuxurda hasıl yok? Ne mi? Demirəm də bir dənə o trekle tanısınlar mənə. Eşitirsən? Hə. Bəs MC Bass'ın hansısa trekini eşitmişsən belə yadda qalan? Hansı trek idi? Bir dənə treki vardı, burası adı yadımda deyil, amma ona qulağa sıram. Mumiya kimiyəm, piramiyəm? Yox, adı öyle, adı öyle. Qəfəs? Yox. Sabit? Klipində şey var, Murat Şuq var bizim. Nazim? Karış adı yadımdan çıxdı. Həyat bir gündür? Ola bilər, ola. Bu da bu gündür. Həli. Belə MC Bass'a nə uğurları arzulaya bilərsən. Artıq MC Bass sözü ağzıma gəlməyəcək. Axırıncı dəfə MC Bass deyərək öz xoş söz dərv edinən. MC Bass. Bir də denən. MC Bass. Söv, bundan sonra MC Bass sözü çəkmək olmaz. Baş üstü. Rio, sənə uğurlar arzulayacağım. Çox sağ ol, qardaş. Təzə treklər gözləyirik. İnşallah. Bir də normal partilərə get, bu nədir gəlibsən? Şübhərəm ver, şübhərəm ver. Şübərə yerəm də. Mas şübərə ortaya qoy başlayaq. Yolçulardan qrup quraşdıran kimyacı alimin ürəyinə. Cavab, cavab. Cavab. Düşbərən qoy ortaya deyirəm sənə. Aha. Yes. Deməli bu üçüncü qonağımız Yapondur. Yapon. Belə xoş münasibət, yaxşı, xoş münasibətdən sonra yapan sən şadıq burada görməyə. Çox sağ ol. Sən yəni ki, babaya dəstək olmalı adamsan, çünki siz bir başlamışsınız, Evil Records. Bəli, Evil Records, bəli. O neçənci illər idi bu? 2012-2014 ərəfələri. 2012-2014 ərəfələri, gör o vaxtdan tanıyırsan onu da. Bəli. Və MC Bass deyir ki, yəni ki, mən qaqaş rap sat, oturdum hesabladım ki, lavaş satmaqdan daha çox pul qazanıram, tem track yazmaqdan. Rapin başı. Tim Trek, şey, var Tim Yılmaz. Rus adı, Murat. Hə, sən bilmərsən. Əlbəttə. Deməli, MC Bass olaraq rapdən gedir və pop, deyir ki, müğənləri mahnı yazan çörəvə bahis olur, onu demək istəyir. Yaxşı fikirdir açığı. Yaxşı fikirdir, amma bilmirəm də indi necə, müsbət nəticələnəcək, mənfi nəticələnəcək. Yəni, səncə MC Bass, yox da, oca, baba, Damlaya mahnı sata bilər. İndi ola bilər də yəni. Niyə də olmasın yəni. Yəni Damla belə zövqsüzdür ki, babadan mahnı alsın. Amma nə tərsdə Zamiqdan alıb. Amma nə tərsdə Zamiqdan alıb. Zamiq, sən işlər nə tərdir? Belə yəni mahnı satmaq, mahnı trek. Eşitdim bir dənə studiyam var, həm bərbərxanadır. Çox həm də studiyadır. İki otaq da, birini vermişəm bərbərə, bir də studiyadır. Nə tərdir, dolanışıq falan. Yaxşı, şükür Allah'ım. Belə MC Bass'a qaydaq birazdan, yazıqdır, yazıqdır. O vaxtları söhbət olub ki, MC Bass ayrılandan sonra, MC Bass Evil Records'dan ayrılandan sonra solo daha çox populyar olub. Yəni ki, sən Evil'da ola-ola bu yəni söhbətə necə baxırsan? Yəni Evil onu əslində dala çəkirmiş, yəni bu solo daha çox partlatdı. Mən yaxşı baxmıram belə şey, açıq, yəni. O Evil'da başlamışdı, Evil'da da bitirməli idi açığı. Hə, yəni sən indi, özün niyə getdin yaxşı? İndi o yaxşı sual idi açığı. Mənim duxum çatmır onun üzünə deməyə, amma belə müsahibətlə deyirəm belə. Yəni ki, baba əslində getməli deyildi. Getməli deyildi, bəli, əlbəttə. Yəni Evil Records yenidən yaransa, sən ora qoşularsan? Yox, əlbəttə. Oradan Naton olsa vəbşə qoşulmaram. Hə, yəni sırf Naton prinsipində. Bəli, bəli, bəli. İndi birazdan Naton gələcək, salamlaşmayasınız. Yox, mən gəyirəm uşaqlar. Desən öl. Desən öl. Naton gəlsə, mən gəyirəm. Doğrudan deyirsən? Bəli, bəli. Yığın deyin, Naton gəlməsin. 100%. MC Bass'a öz ürək sözlər vidinəm bu dəfə son gecəsi. Nə yerim. Salfetka sizə ona görə verdim. Qızsa mənim yerimdir. Ha, eşq olsun mənim yerimə. O partladır deyə mənim fəxrimdir, mənim yerli demək olan. Bir dənə burada saxla. Bəs Yapon partladır deyən sənin fəxrindirmi? Budur o. Ona görə bunu sevirəm, ona görə kəsmirsən. Necə var elə də verirsən, sən ölkə qıraram sən. MC Bass'a bəli, işte sən, belə səmimi, ya, belə qeyri-səmimi sözün varsa denən. Babayı demək istəyirəm ki, ona uğurlar arzu eləyirəm.
Bayaq onunla təkbə-təkdə oturmuşduq, nə söhbət eləyirdimsə, olan hamısı yalandı yəni. Bu qədər sadə. Yəni ki, bayaqlar deyirdi ki, baba sən bomba repirsən, deməli o da yalandı. Öpürəm sənə, Zamiq, uğurlar sənə. Deməli Rızan sözü mənim xətirmədə idi, headshot 3 bıraxacam. Rızadır. Disturza. Vurun mu Rıza? Dünən buna yazdığımız isə. Buna yazdığımız disə oxu. Biti qoşunu. Qaqa oxuma, qaqa oxuma. Battle olsaydı Japondan çıxardın. Puluna minnət. Yerindən qarşı o nə də eləyirsən ha? Qardaş niyə də yox? Bəs sən? Çıxmazdım mən qaqa. Hə, yaxşı. Pul versələr çıxarsan da qardaş bilik də bunu. Udardın. Mən yəni sən o sualı vermə. Bu nə sualdır? Bəli, bəli. Nə sualdır? Bura biraz isti oldu uşaqlar, mən gedim. Hara gedirsən? Çimməcəyəm. Dur da deyirəm də, dur da yaxşı da. Sənə çıxıb Kənan gedək. Görək orada bir dənə Darmani reper var. Burada yoxdur. Mənim məhəllə uşağım burdadır qardaşım. Mənim məhəllə uşağım burdadır. Efsə olacaq, efsə olacaq. Yox sən. Efsə olacaq burdadır. Hə, birazdan ona da yaxınlaşaraq biraz altı vurdum. Mənim baba dedi ki, sənin efsə olacaq dağdı. Deməli həm qonşum, həm məhəllə uşağım, həm də ki 7-ci mərtəbədə qalan bir reper. Hər konsertləri bunlar açırlar. Bir dənə trekləri var, partladıblar da, konsert qoymayıblar da. Abi bu gün nə bilirsən də, MC Bass'ın vida gecəsidir. MC Bass bir rep adından MC Bass'ı silir axır ki. Və pop R&B janrında baba olaraq davam edir. Səncə bu doğru doğru addımdır? Çox doğrudur. Yəni hər bir reperin zaten bu belə deyək də. Bir dönəmi olur ki, imin R&B popa keçir. Mən babaya dəstəyəm, uğurlar, babanı çox istəyirəm. Çəklərlə böyümüşük. Baba sən zapsimi götürüb heç? Götürüb. İlk zapsimi baba götürüb. Onu veç, paşdın Azrepin 95%-in ilk zapsimi baba götürüb. Bir dənə öz zapsimi götürən olmaq ki, normal treki çıxsın. Abi, bəs bu babaya nə arzulamaq istəyərsən? Babaya ancaq uğurlar, daim irəli. Yəni, qəti heç nə fikir verməməlidir, öz yolunda getməlidir. Ona dəstək, onun yanında yox bizəm. Bəs, məsələn, Alik bir 10 ildən sonra adını rapdən silib pop və R&B janrına keçə bilər. 100%, bir dəqiqə onu fikirləşirəm. Hətta 10 il çoxdur. 10 il çoxdur, sabahdır. Bəs mənə nə demək istəyirsən? Verilişimi izləyirəm, mən onu demək istəyirəm ki, baxın, mən həmişə sənin verilişinə kamera arxasından baxmışam. Qismət oldu, sən məndən intervyu alırsan. Allah sənə şad eləsin. Baxma bu gündən monitordan mənə. Baxmanı bəstir oradan mənə. Deməli, abi də mən təzə köçmüşəm, düz gəlib bir bloka düşmüşüm. Kombinatski, kombinata salamlar burada. Kombinata da salamlar, öpürəm səni, çox sağ ol, uğurlar. Tanımadım açıqlar. Bu məclisin təşkilatçısı. Sorqon atdı və məndən başqa heç kim tanımadığı bir reperdi. Bizə baba tanıyır. Və çox əziyyəti olmuş bir adamdır doğrudan. Yəni ki, bu konsertin, bunun, bu yaranmasının, pivənin birəlliyi olmasının ən böyük səbəbkarı İsmətdir. İsmət, baba, axır ki, sən də arzuva çatdın. Sən də baba ilə bir qrupda olmuşsan, 69 qrupu. Bəli, bəli, bura. O vaxtı bilməmişsiniz, belə ad qoymuşsunuz. Qarışıq söhbətlər edirsiniz, savadsızsınız. Ora qayıtmayaq, bəxan, xahiş elədim ki, ora qayıtmayaq. İsmət, bu günləri axır ki, baba MC Bass adını rapdən silir. Bəli. Və baba olaraq R&B səhnəyə çıxmalı uşaq. Dorda. Mən səhnədə yox. Bir dənə uğurlar denən gəl. Uğurlar olsun, valeh, uğurlar. Elə də səhnəyə çıxır, gör, normal rap zat deyir də. Yəni, gev ciddi oxur, ondan sonra müsahibə verərdi. Asab Gold yoxsa Asab Gold? Bura, özüm də bilmirəm nə. Yox da, indi sənin ləqəbini də sən bilməyəsən. Əslində Asab Gold-dur, prostacı Asab Gold. Asab nə deyirlər sənə? Ruslar Asab deyir, Asab. Ətrafın Rus qıdırışını da sənə. Hələ, burad, hələ. Bu günləri bilsən də, ara gəlmirsən də, məşhur sənin dostun. Bəli. Bir production-da olmuşsunuz. Padeliki. Dönəri yarı bölüb yediyiniz baba. İlk sualım odur ki, doğrudan da baba sənin kolonkalarını uğramışdı. Bilmirəm, bura. Hə? Bilmirəm, bura. Bilmirsən? Amma kolonkalarını uğramışdı da yavrına. Allah, kolonka yeridir, bura. Bura gəlmişik, qaqaşımızın axırıncı bugün. Qaqaşımızın neyindir elə daşısan, eymə? O axdı, kolonka belə gəldi, kolonka belə gəldi. Onda qaqaşımız yox idi. Qaqaşımızın axırıncı. Bax, uğramışdı. Yox, götürmüşdü, Pabratski. Yox, bura. Olmuyor böyle sana. Arenda vermiştim şey kimi. Pulunu geciktirip diyen böyle paraşa bırakmışsın. Özün necə sən, necə gedir həyat, belə? İsti deyir. Bu günləri, ümumiyyətlə, yəni trek oxumağa gəlmişsən, yoxsa prosto dəstək olmağa? Gəlmişəm aparatura görüm, nətər işləyir, necədir, kolonka var, götürüb gəlmişəm. Kolonkaları deməli, asab gətirib. Bu günləri MC Bass
öz adını Azrep səhifəsindən silir və baba olaraq bəli. Orada 4 yaşlı fanatlarını çağırırsan. Gəlləm ha. Deməli öz adını R&B və Papa yazdırır baba adına. Sən də doğru qərardır. Şeydə Miron kateqoriyasına daxil olurdu yəni. İndi bilmirəm baba nə dərəcədə uğurlu olacaq, olmayacaq. O sənin fikrin nətərdir? Məsələn baba sırf R&B və pop janrında. Nə bilim bura yəqin ki küçələrdən bezib də o şey. Küçədə qalmaqda. Hə, o şey deyəsə göydələrə. Kvartiran zad da. Şeyə gedir. Səhnələrə gedir. Səhnələrə gedir. Asab bəs MC Basa uğurlar mı deyim, ya nə bilim, nə ürək sözüm var. Bu günləri son dəfə MC Bas adı çəkilir. Yəni, sən də MC Bas olaraq bir iki dəfə denən ki, daha bu ad çəkilməyəcək. Burad, söyüncə illə. Burad, nə bilim, məncə düz eləmir. Burad, uğurlar arzu edirəm də, yəni baba. Onsa baba çağırmışam, heç var MC Bas deməmişəm, elə bil, hər şey zor olar. Səncə, baba doğru qərara addım attı. Məncə nə bilim, Evrad. Allah canı sağ eləsin. Amma küçələrdə yenə qalsaydı zor olar. Uğurlar sənə sağ. Görüşərik, ələli. Mən matçı da ver. Matçı ver. Məşhur pubun məşhur yiyəsi. Hamımıza ev verən, hamımıza dəstək olan Ceka Dejavu. Yo, utanma, utanma Ceyon, utanma. Əynini qalın geyin, çöldə tufan var söhbətini fikirləşən oğlan. Məşhur rocker, Dejavu'nun yəsi. Hamımızın əmisi Ceyhun. Ceyhun, bu günləri MC Basın vida gecəsidir. Birincisi, sənə çox sağ ol bildirmək istəyirəm ki, bizim bu yetimə sığınacaq verdin ki, gəlsin son dəfə öz sözünü burada desin. MC Bası belə tanıyırsan, Ceyka? Yaxın uşaqdır. Yaxın, gəlib ki, bura borcu olub ki. 100%. Nə qədər ən çox? Nə bilim, maaş. Hələ də var. Hələ də yoxdursa bu gün yavlu olacaq, çünki babam vəziyyəti pisdir, mən o tərəfdən gəlirəm. Bu günləri MC Bas öz adını repdən silir, Ceyka. Daha MC Bas olmayacaq və özünü pop və R&B janrında yoxlamaq istəyir. Səncə doğru addımdır. Məncə doğru addımdır. Ümumiyyətlə, MC Bas'ın treklərini eşitmirsən? Hə. Piramidanı bir dənə. Hə. Hə. Bu məkanda piramida treki olub, qoyulub. MC Bas burada olanda, hə. Daha çox pivə alınsın. Hə. Ceyka, MC Bas'a nəsə uğurlar falan arzulamaq istəyirsən? Hə, MC Bas brodur. Uğurlar arzulayıram. Borcumu vaxtında qaytarsın. 100%. Əminəm ki, bundan sonra daha pik bir şeylər eləyəcək. Çox sağ ol, Ceyhan. MC Bas adından yox, öz adımdan sənə həmişə mənə eminlə dəstək olduğuna görə çox sağ ol bildirirəm. Bu məkanı da bizim evimizə çevirdiyinə görə, hər zaman bura gələndə öz evimdəki hiss elədiyimə görə sənə dərin minnətdarlığımı bildirirəm. Öpürəm səni, Ceyka. Mənim də borcum var. Bir də sizlə, bir də sizlə, sağ olun. Görün kimləri görürük, görün kimləri görürük. Gördük, sor yenə bu. Yoxdur. Gələ də dadaş yoxdur. Nə tərsiz, nə tərsiz. Can, can. Çox şad oldum. Çox şad oldum, çox şad oldum. Baxa keçə. Baxa ilk dəfədir gör. Deməli, axır ki... Səsin gəlir, səsin. Hər, səsin gəlir. Deməli, mənim qaqaş neçə vaxtı latoda ucuzluğun pulları bildim kim yermiş. Kim yermiş, kim yermiş. Birbaşa qardaşımın nəzarəti altındadır. Xoş gəlmişsiniz, 4-2-0 həyatı olaraq məqsəd səni də salamlar. Var, bizə aparıcı olan. Siz də Azərbaycanda battle layihələrindən hansı ideal durumdadır? Çox möhtəşəm durumdadır battle-lar, yəni ki, hər gün, hər həftə biri paylaşılır. Yəni, məncə omen. Məncə də omen. Hər şeyin bir çıxışı var, mən də gəlib çıxış elədim. Deməli, bu günləri MC Bas'ın vida gecəsidir, vida mərasimidir. Bəli, MC Bas'ı... MC Bas sözü Azrib'dən... Son mənzil, yox, son deyil, o nə mənzildir? Pretpaslı idi. Evi xırdalında Kruşovkada. Aysa, elə baba cin evi də elədi. Deməli, MC Bas adı axır ki, Azrib'dən silinir. Qardaşınız çox əziyyət çəkdi, amma ki, alındı. Baba deyir ki, MC Bas olaraq Rib'dən gedirəm. Baba olaraq R&B və pop janrına gəlirəm, yəni şov biznesi söküb çevirəm. Heç də, qardaşım özü qoru, müğayət ol, öpdüm, mən getdim biraz. Amma 2014 idi, 15 idi, bu əskərdəyə qədəndə bir dənə vida olmuşdu da, yüngülvari. Amma elə oldu ki, bunu qaytardır. Biz 4-2-0 olaraq istəyirik ki, Azrep vida gəlsin.
siz tək qalasınız? Biz onun stəlibi dağılıb birləşirik. Bizim üçün fərqi yoxdur da, yəni gedib gəlmə. Biz öyrəncəli də o bizə görə. Məsələn, yani. MC Bass'ın sənin zapisini götürüb heç almasa? Bir dəfə götürüb. Bir dəfə ya iki dəfə. 48 nə reperdən soruşmuşam, amma deyim ki, ya MC Bass mənim zapisimi götürür. Amma zapisini götürür. Yəni indi ayaq üstə duran MC-lərin çoxsunun zapisini MC Bass götürüb. Amma MC Bass'ın bir dənə zapisini götürən olmayıb ki. O da bir əksən. Sən nə günə durursan? Mən ona paxıllıq çəkmişəm. Bizə çox oxşadıblar deyən mən ona paxıllıq çəkmişəm. İnşallah Allahın izni ilə görəyə xeyirisi olsun özü üçün. Nə fikirləşirsən? MC Bass'ın hansısa bir tərəfə də gəldi. Gəlsin. Budur MC Bass da burdadır. Xahiş edirəm alqışlar, bir alqışlar. Axırçı gedir. Burad, axırçı gedir. Axırçı gedir. Dəryadır da, dəryadan sonra epidir də, bilirsiniz də. Bir balaca ilə ucun dəydiririk. Ucun dəydiririk. Məqsəd, axırıncı sual. MC Bass'ın hansısa bir trekini eşitmisən? Hansı bir trek yadındadır? Piramida deyəsən, bilirəm. Niyə kimiyəm bu piramidada? Hər gecə şəhərdə gəzən o bir adam mənəm. Rıza, gəl bura. Aha. Nədir 4-2-0 söhbət? Rəhbal burda. Eşlap. Rıza, o mahnını oxumaq istəyirəm, piramidana. Mumya kimi yam o piramidada, hər gecə şəhərdə gəzən o bir adam mənəm, o bir adam mənəm. Bay bay bay. Ala mumya kimi yam o piramidada, hər gecə şəhərdə gəzən o bir adam mənəm. Bəli. Bu saydılar, lan baş istəmir. Öpürəm sizi, çox xoş gəlmisiniz. Keçin, əyləşin. O öz dediyimi deyib. Hə, öpürəm sizi, sağ olun. Yaman istidi amma. Deyim onu da biləz. Sorry. Ev yoxdur, 3000. Bu günləri MC Bass'ın vida gecəsidir, vida mərasimidir. Axır ki, qardaşın çox dərəşdi, amma MC Bass adını Azrep'dən sildi. Sonra Azrep artıq azadsan, Azrep sən azadsan. Və bu günləri deyir ki, mən baba olaraq R&B və pop aləminə girişirəm. Adını dəyişir, baba eləyir. Müğənilərə mahnı satmaq. Karatçıda yəni bütün başlı reperlərin axırı nə dər alır budur. Səncə doğru addım atır baba? Məncə yəni müğənilərə mahnı satmaq, naminə repdən getmək yavnı pul lazımdır. Hə, başqa bunun sağlığı yoxdur. Amma bir dən şey deyim, yəni repdən getmək kimi bir şey yoxdur da. Yəni bunun maksimum məzuniyyəti var da bunun. Bir müddət sonra sən qayıdacaqsan. Dedi ki, mən yəni qərarım sondur. Artıq MC Bass sözü işlənməyəcək. Ancaq məni baba görəsiniz. Mən onu başa düşürəm niyə görə. 2015-də mən də bu şeyi yaşadım. Vida konserti falan elədim. Fikirləşirdim ki, həyatımda başqa şeylər baş verəcək. Amma sonra anladım ki, yox. Səncə babada da alıb yayacaq? Məncə o qayıdacaq. Doğru. Yəni gözləyəcəm qayıt. Niyə lan? Gücünə apardıq bunu rədd elədik də. Yox, onu da göstərici, öz imici. Belə MC Bass'ın hansısa treki eşitmisən? Piramida. 95% səs verməklə piramida hələ ki üstəlir. Tipo albomun açan çıxır? Albomum çıxıb bura. Bəs YouTube platformasına? YouTube platformasına ancaq kliplərlə. Ayın tarix bəllidir. İyulda bir klip, iyunda bir klip, avqustda da bir klip. 3 klip olacaq. Möhtəşəm, uğurlar səni. Tipo, MC Bass'a nəsə demək istəyirəm, məncə ehtiyac yoxdur. Ehtiyac yoxdur, respekt. Onsuz da qayıdacaq yəni ki. İnşallah gözləyəcəyik onu. Oldu, öpürəm səni. Pərvizdir, Mədrayındır. Biz həyatımızın bəlkə 95%-ini belə keçirmişik elə Pərvizlə. Tində bucaqda. Yenə də tində bucaqdayıq. Pərviz, sən bir köhnə reper olaraq, köhnə babanın padenniki olaraq, baba bugün vida gecəsidir, MC Bass adı az repdən silinir, dedir ki, mənim söz repdən uzaqlaşıram və baba adından pop və R&B janrına başlayıram. Səncə bu doğru addımdır? Məncə doğru addımdır, bəsdir. Heç kimin olmadığı qədər albomu var, o qədər konsert verib. Daha yaxşı şeylər eləyəcəksə, məncə bunun başını bıraxsın. Dəstəkləyirəm onu. Baba deyir ki... Nə vaxta qədər olar etində oturmalı. Bizə baxmasın, hə? Baba deyir ki, karoçi, yəni R&B, pop, yəni musiqiçi, müğənilərə mahnızat satacaq falan. Səncə babada alınacaq? İnanıram ki, alınacaq, hə? Alınar, niyə alınmasın? Yəni ki, hal... Sizdən nə yəsçi, deyə babam. Prosta ki, tüpürüm o müğənilərçi. O babadan mahnı alırdı. Babadan mahnı alırdı. Axırda babadan mahnı alırdı.
Böyle babayla başta bir 20 yıldır tanışsan da baban en sevdiği track hansıdır? Güneş kaşarsan, gel Güneş, pime var orada, kaçma. Ha. Sual təkrarlayalım. Babanın en sevdiği track hansıdır? Senin en sevdiğin babanın track'ı hansıdır? Onun hele Mama ile bağlı bir tane track'ı var idi. Yani adım prosesinde yadıma salamayacağım. Ben yadıma salıp bura koyarım. O track'tan başka yani piramida necə? Piramida da kaşaydı. Olub ki... Qağam şəhərdə partladı bir de ondan onu sizde de. Olub ki cebi oturmuşsan hansısa pivəxanada ya çayxanada zatlar reski piramidan koyublar. O kadar Niva görmüşəm ki piramid. Fəxr eləmsən yoxsa? Gürür duyurdum, tüklərim biz dururdu. Neçə ildir Türkiyədə yaşayırsan Pərviz? Bəs Türkiyədə piramida track ne işdi bizə? Belə də yox. Onlar bunlar kimi səviyyəsiz deyirlər də. Azərbaycanlılar orada şeylər. Pərviz, babaya nasıl uğurlar falan ne arzulamaq istəyirsən? Babaya çoxlu uğur arzulayıram, onsa inanıram ki uğurlu bir həyatı olacaq. Biz də yanındayıq, öpürəm onu, bol şans, bol uğur. Bəs 20 ildir bizim kimizin də yani dostu, tanışısan. Səncə biz babayla oxşuyuruq? Çox oxşuyursunuz. Yaxşı da Pərviz, üzdən. Yaşayış olaraq. Yaşayış olaraq. Öpürəm səni Pərviz. Ben de səni. Sənin tatu işlərində uğurlar ayağım çeydi. Maşını, ne bırakmışam her bir şeyin başını. Hey, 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 bir çöpeliydi.